İqlim dəyişikliyi dünya üzrə işçilərin 70%-nin səhhətində ciddi problemlər yaradır. Bunu Birləşmiş Millətlər Təşkilatının Beynəlxalq Əmək Təşkilatı bildirib. Qurumun dəyişən iqlimlə iş sağlamlığı və təhlükəsizliyinin təmin edilməsi adlı hesabatında xərçəng, ürək-damar tənəffüs xəstəlikləri, böyrək funksiyasının pozulması və psixi xəstəliklər kimi problemlərin yaranması haqqında məlumatlar dərc edilib. Həddindən artıq istilər səbəbindən iş zamanı 22,8 milyon xəsarət baş verdiyi halda hər il 18,970 işçinin bu səbəbdən öldüyü təxmin edilir. 1,6 milyard işçi ultrabönövşəyi radiasiyaya məruz qaldığı halda hər il 18,960 işçi melanoma olmayan dəri xərçəngi səbəbindən həyatını itirir. Digər tərəfdən 1,6 milyard işçi isə iş zamanı havanın çirklənməsinə məruz qaldığı halda hər il açıq havada çalışan işçilər arasında 860 minə qədər işlə bağlı ölüm səbəbi olur. Kənd təsərrüfatı sektorunda 870 milyondan çox işçi pestisidlərə məruz qalır və hər il 300 mindən çox insan bu maddələrdən zəhərlənmə nəticəsində ölür. Hər il 15 min əməklə bağlı olan ölümlər sırasında isə parazit və vektor yoluxucu xəstəlikləri yer alır.